şəxsdir. Mən də onu soruşacağım. Dövlətin idarə olunmasına ideoloji olmalıdır. Din ideoloji o vaxtı dövrəcək. Dini var idi mi dövlətin? Pulu var idi mi? Bayrağı aydındı, bayraq, qırmızı bayraq falan. Və dediyiniz kimi, hansı atributlar əlavə var idi? Gəlin dindən başlayalım. Bəli, yəni dindən başlasaq, ilk növbədə bunu deməliyik ki, bir çox tarix yazarlarının və tədqiqatçılarının dediklərinin ziddini olaraq Babək və Xürrəmilər İslamdan qeyri bir dində deyildilər. Onlar müsəlman idilər və onların müsəlman olduğunu sübut edən kifayət qədər faktlar var. Məsələn, Yaqut Əl-Həməvi Möcəm Əl-Buldan əsərində qeyd edir ki, orada, yəni Bəzzeyində mühəmmirə qırmızı geyinmişlər, öz üsyan bayraqlarını qaldırdılar. Orada İmam Mehdinin zühurunu gözləyirlər. Söhbət, xatırladım ki, 9-cu əsrdən gedir və Babək hərəkatı dönəmi Əhl-i Beyt imamlarından hələ 8 və 9-cu imamların dövrünə təsadüf edirdi. İmam Rıza əleyhissalamın və bir də Mühəmməd Təqi əleyhissalamın zamanına təsadüf edirdi və hələ 12-ci imam gəlməmişdi. Eyni zamanda Kitab Əl-Miləl və Nihəl adlı əsərində demək Şəhristani Mühəmməd Əbdülkərim Əş-Şəhristani qeyd edir ki, Babək imamın qeyb olacaq ruhunun çox sonralar geri dönəcəyini, yəni ricət etiqadını özü üçün əqidəyə çevirmişdi. Yəni, bu kimi maraqlı məqamlar var. İstəxri yazır, kitab Əl-Məsalik və Əl-Məmalik adlı əsərində qeyd edilir ki, onların bəzdə məscidləri var, azan səsləri eşidilir. Yəni, onlar öz övladlarına Quran öyrədirlər. İbn Hövqəl yazır, Surat Əl-Ərz adlı əsərində qeyd edilir ki, Xürrəmilər Babəkin tərəfdarlarıdır və Quran oxuyarlar. Bu kimi maraqlı məlumatlar çox təəssüf ki, Sovet dövründə diqqətdən kənarda qoyulub. Və Babək hərəkatı barədə fikir yürüdərkən bunun kimi bir çox məsələləri aydınlıq gətirmək lazımdır. Abbasilər, demək olar mı, Abbasilər belə çıxır ki, Babək Abbasilərlə aralarındakı problem elə... Mən bu təbii ki, bu fikrimdən hərəkatı biraz da belə deyək, çəkisin aşağı sala bilərəm, o təhlükə var. Təriqətçilik problemi idi, təriqət problemi idi yoxsa? Öncədən bunu bildirək ki, Abbasilərin mənsub olduğu saray məhzəbi möhtəziliyədir. Bəli. Möhtəziliyə İslamın təməllərinə balta çalan və İbn Ləbid adlı bir yəhudi tərəfindən təməli qoyulmuş bir cəriyan idi. Əslində, bunun təməli Vasil İbn Əta tərəfindən qoyulub. Bəsrə Sufi Məktəbinin banisi olan Həsən Bəsrinin tələbəsi idi o. Sonradan onlardan ayrıldı və möhtəziliyə cəriyanının, kəlam elminin əsasını qoymağa çalışdı. Amma o da öz fikirlərində İbn Ləbid adlı yahudiyə əsaslanırdı və bildirir ki, Quran məxluqdur. Və Quranın məxluq olduğunu söyləməyənlərə qarşı Abbasilər dönəmində böyük represiyalar başlandı. Yəni, üzr istəyirəm, məşhur aşıq ələsçədə də bir var, ələst aləmindən demişəm. Yəni, ələst aləminə inanmırlar bunlar. Bunlar inanmırdılar. Məsələ, Quranın özündə ələst aləminin varlığına dair işarə var. Bəli, dəlillər var, işarələr var. Bəs bu məsələlərdən bağlı möhtəziliyə cəriyanı sarayın məhzəbinə, rəsim məhzəbinə çevirdikdən sonra özü düşüncəsində olmayanların hamısını bidətdə, küfürdə və İslamdan kənarda elan etdi, onlara qarşı təqib və represiyalara başladı. Xürrəmilər də bunlardan biri idi. Yəni, konkret olaraq Xürrəmiləri Xürrəm diniyə adı ilə Əbdülqahir Əl-Bağdadi özünün Əl-Fərq Beynəl-Firəq adlı əsərində qeyd edir və o yer də qeyd edir ki, həmin məhzəblər arası fərqlər adlanan bu kitabda İslam məhzəblərindən danışarkən Xürrəm Diniyə adlı və yaxud da Xürrəmiyyə adlı cəriyanı, təriqəti özünü İslama nisbət verən, amma İslamda olmayan cəriyanlardan biri kimi qələmə verir. Yəni, özü deyir, öz dili ilə Bağdadı bildirir ki, Xürrəmlər özlərini İslama nisbət verirlər. Amma biz onları saymırıq İslamı. Bunun da belə alınır ki, Ərəb tarixçilərinin, sanaməçilərinin yazdığı onlar... Qadınlar bərabər bölünür, kim hansı qadınla oldu, fərqi yoxdur filan, bunlar hamısı onda iftiradır. Əlbəttə ki, iftiradır. Məsələnin kökü nədən ibarətdir? Biz sadəcə paralellər də aparmalıyıq müzakirə edərkən. Qızılbaşların cəm ayinləri olub 16-cı əsrdə. Əl-Əvvəllərdə indi də ayini cəmlər keçirilir. Və eyni ayinlərə biz Xürrəmilər dövrünün Azərbaycanda Xürrəmilərin timsalında rast gəlmişik. Və həmin ayinlərə təbii ki, özlərindən olmayanlar daxil olmazdılar. Gəlməzdir. Xəlvətiyyə tərəqətlər. Bir yerə toplaşaraq səmahlar icra edirdilər. Bağdadı bildirir, onlar tütək çalırdılar. Amma orada söhbət sufilərin icra etdiyi, ney musiqisindən gedir əslində. Və onlar zikirlər edirdilər. Nizam-ül-Mülk yazı siyasətnamədəki bir yerə toplaşıb məşvərət edərkən, onların ilk şübə olar ki, onlar Əbu Müslümün ruhuna, Mehdinin ruhuna və ağıllı uşaq deyilən Əbu Müslümün nəvəsi Firuzun ruhuna salavat zikr edirlər. Xürrəmilərdən danışır. Xürrəmilər salavatı hansı məhzəb, hansı dinin mənsubu zikr edirlər ki, salavat
Məhəmməd Peyğəmbər və onun ailəsinə salam göndərməyi ifadə edir. Dua etməyi ifadə edir və bu da təbii ki, müsəlmanlara aiddir.